Məlum olduğu kimi, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri yanvarın 16-sında Parisdə keçirdikləri görüşdə razılığa gəliblər ki, əhalinin sülhə hazırlanması üzrə konkret tədbirlərin görülməsi zəruridir. Bu razılaşma barədə məlumat ATƏT-in Minsk qrupu həmsədrlərinin də Paris görüşlərinin nəticələri ilə bağlı yaydıqları bəyanatda da yer alır. Bəs ekspertlər nə düşünür? Söhbət hansı sülhdən gedir? Məsələ burasındadır ki, Azərbaycanda da, Ermənistanda da bu prosesi izləyən şərhçilər xalqları hansı razılaşma əsasında sülhə hazırlamaq barədə danışmağa çətinlik çəkirlər. Azərbaycanlı ekspert Elxan Şahinoğlu deyir ki, Paşinyan üçün bu istiqamətdə addım atmaq demək olar ki, mümkün deyil. Çünki onun qarşısında Qarabağ klanı və Rusiya var. Paşinyan özü sülh istəsə belə Qarabağa sülh gətirə bilməz. Ermənistan hakimiyyətində kim olursa olsun, öz istəyi ilə təəssüf ki, Azərbaycan torpaqlarını boşaltmayacaq deyə ekspert bildirib. Eyni zamanda Yerevanda Qloballaşma və Regional Əməkdaşlıq Mərkəzinin rəhbəri Stepan Givaryan deyib ki, Xarici İşlər Nazirlərinin xalqları sülhə hazırlamaq barədə razılığa gəlməsi onu deməyə əsas verir ki, danışıqlarda hansısa irəliləmə var və bu da müsbət aldı. Hansısa müəyyən danışıq prosesi olub, deməli, nə isə müzakirə ediblər, sonra çıxıb bəyanat veriblər. Bəs xalqları sülhə hazırlamaq nə deməkdir? Bu o deməkdir ki, hansısa plan müzakirə olunub. Bəlkə də Ermənistan və Azərbaycanın mövqeyində yaxınlaşma olub, çünki əgər xalqı sülhə hazırlamaq istəyirsinizsə, demək nə isə razılaşdırmısınız, amma nəyin razılaşdırdığını hökumətdən soruşmaq lazımdır, deyə Qriqoryan əlavə edib. Yerli və xarici ekspertlərin isə bəziləri deyir ki, xalqları sülhə hazırlamaq üçün sülhə əvvəlcə hakimiyyət hazır olmalıdır. Bakıda politoloq Zərdüş Əzadə deyir ki, hakimiyyətlərin özləri də dəyişdirilməlidir. Əhalini sülhə hazırlamaqdan əvvəl hakimiyyətləri sülhə hazırlamaq lazımdır. Hakimiyyətlər Qarabağla bağlı siyasətlərini yenidən nəzərdən keçirməlidirlər. Baxmalıdırlar ki, bu siyasətin hansı ünsürləri sülhə xidmət edir. Paris görüşündən sonra həmsədrlərin bəyanatında həm də deyilir ki, Azərbaycan və Ermənistan liderləri arasında görüşün keçirilməsi məsələsi nəzərdən keçirilib. Hətta belə bir görüş planlaşdırılıb. Qeyd edək ki, Prezident İlham Əliyev və Baş nazir Nikol Paşinyan indiyə qədər Qarabağ münaqişəsini müzakirə etməyiblər. İndiyə qədər onların yalnız bir neçə ayaqüstü görüşü olub. Ətraflı sülh danışıqları isə 2016-cı il aprel döyüşlərindən sonra dayandırılıb.